Məscidləri donuz evinə çevirənlər bizim üçün xristiyan deyil. Biz onları xristiyan kimi qəbul etmirik. Bunu Riala müsahibəsində Azərbaycanın azad edilmiş torpaqlarına səfər edən Rusiyalı deputatlardan və ekspertlərdən ibarət qrupun üzvü, Siyasi Araşdırmalar İnstitutunun rəhbəri, politoloq Sergey Markov dedi. Конечно, самое главное ощущение от Агдама – это просто ужас, что там происходит. Огромный, ну не огромный, большой город там где-то. Ən əsas təəssüratım Ağdam şəhərindəndir. Orada baş verənlər dəhşətli. 20-25 min nəfərin yaşadığı böyük, çiçəklənən bir şəhərdə kökündən hər şey dağıdılıb. Ermənilərin etnik təmizləmə siyasəti zamanı oradan gedən insanlar üçün bu xarabalıqlar məzara çevrilib. Onların artıq öz kökləri ilə əlaqələri kəsilib. Məscidlərin donuzların evinə çevrilməsinə gəlincə bu böyük bir biabırçılıqdır. Onu edənlər xristiyan deyillər. Biz onları xristiyan kimi qəbul etmirik. Превращены были в хлев свиньями. Это такой позор. Эти люди, то, что люди делали, для нас они не христиане. Мы не признаем этих людей христианами. Политолог vurguladı ki, xüsusən Ağdamda gördüyü dəhşətli mənzərələr, qəbirlərin ekskavatorla dağıdılması faktları insanın qanını dondurur. Вот меня потрясло, это тоже мины кругом, да? Вот все это невозможно практически пройти, да? Məni həmçinin hər tərəfdə olan minalar təsirləndirdi. Hər hansı bir tərəfə getmək mümkün deyil. Ermənilərin ekskavatorla qəbirləri eşdiklərini və ətrafa tulladıqlarını deyəndə burada heç kim inanmır. Nə səbəbə bu edilib? Bu, iyrənc barbarlıqdır. Bütün bunlar əlbəttə insana təsir edir. Qeyd edək ki, may ayının əvvəlində Rusiyalı deputatlardan və ekspertlərdən ibarət qrup Azərbaycan 30 illik işğaldan azad edilmiş torpaqlarını ziyarət edib.